So, in dərsimizə. Bugün seminar. Birinci kimdən başlayırıq? Həmidə, yəqin ki, səndən son dərsimiz haqqında da nə məlumat verə bilərsən? Sizi niyə görmürəm, ay qızlar? Məlim, Wi-Fi zəif deyir, deyəsən ona görə. Aha, aydın məsələ. Kameram bağlı. Hə, indi Jalə də dərs danışanda onda da eyni vəziyyət yaranacaq. Kamerası zəifləyəcək, sonra açılacaq. Aydın məsələni başa düşürəm. Hə, indi deyin görək həm də hansı dərsi? Bəli, mən eroziyanı öyrənmişəm. Eroziyanın növləri ona əmrə gəlir. Olsun. Başlaya? Aha. Bəli, başla. Demək. Eroziya, demək tanıdığımız kimi iki cür eroziya növü mövcuddur. Külək eroziyası və su eroziyası. Eroziya yerin üst münbit qatının yaratdığı, yəni torpağın münbitliyini məhv edən, demək su və sellər vasitəsilə yuyulması, güclü küləklərin təsiri ilə sovrulması prosesləridir. Və məsələn, güclü leysan yağışları və dəniz daşqınları nəticəsində dalğaların sahili yuyub sovurması, torpağı məhv etməsi su eroziyası adlanır. Demək, güclü küləklərin, tufanların nəticəsində, qasırğaların nəticəsində torpağın məhv olunması, yəni sovurulması da külək eroziyası adlanır. Yəni bildiyimiz kimi eroziyaya qarşı bir neçə mübarizə tədbirləri də mövcuddur. Əsasən aqrotexniki tədbirlərdən istifadə olunur. Yəni dağlıq və dağ ətəyi ərazilərdə istifadə olunan əkincilik sistemlərində torpağın eroziyası üçün torpağın mühafizəsi prosesləri başa çatdırılır. Sonra yağmurların əmələ gəldiyi, su axınlarının hesabına əmələ gələn eroziyasının qarşısını alması üçün əsasən torpaqda becərləmələr aparmalıdır. Yəni, məsələn, meşələrin məhv olmasının nəticəsində də eroziya prosesləri baş verir. Ona görə də biz ağac əkməli, torpağı tez-tez becərməli, ağacların sayını çoxaltmaqla eroziyanın qarşısını almaq mümkündür. Başqa növ hansı eroziyalar var? Başqa növ, məsələn, su, külək, sonra hansılar var? Sonra... Sonra hansı növlər var? Yəni, onlara qarşı tədbirləri... Məsələn, dəniz belə deyək də, sahillərdə dəniz hesabına olan, dəniz dalğaları hesabına olan eroziya növü var. Nə idi o? Su eroziyası deyil ki, müəllim olar. Yox, su eroziyası yamaclarda, dağda olandı. Bir də var dəniz növü. Nur Əhməd, gəldin sən də, laf yaxşı. Yox, gəlmədim. Sən hər dərs başda olursan sən. Hə, deməli... Müəllim olar, müəllim olur da. Necə? Hidrotexniki. Yox. Eroziya növləri başda verildi dərsin başında ki, su ləpələri, yəni sahilləri, su ləpələri hesabına. Nə oldu, abala? Yıxılıb elədin orada? Məlim, səhvi və qobu eroziyası. Necə? Su eroziyası var. İki şəkildə olur. Səhvi və qobu, onu deyirsiniz? Yox. Məsələn, bax. Var su eroziyası, var külək hesabına olanlar, yəni eol. Sonra var, məsələn, dəniz sahillərində olan... Abraziya. Abraziya, yəni o da yuğulma növü, o da şeydir, yəni suxurların yuğulması. Sonra nəyin hesabına olur? Məsələn, dəniz dalğaları hesabından sonra başqa nəyin hesabına olur eroziya prosesi? Küləklərin hesabına. Küləyi dedik də. Küləyi dedik. Sonra? Yer səthinin buzlaqlara dağılması. Buzlaqlar hesabına. Buzlağın hərəkəti olur və suxurlar dağılır. Nə deyilir ona? Ekzorasiya. Ay, sağ ol. Amma sahilinki nə olur?
sahildə, məsələn, dəniz dalğaları hesab olunur. Abraziya. Abraziyon, bəli, abraziya, o çıxırlar da orada yarananlar, o proses nəticəsində parçalanıb yaranır. Sonra hansı növlər olur, məsələn, eroziyanın növləri? Dendrosiya, tektonik qüvvələrin təsirinin əsasında əmələ gələn dağların qüvvətlərin təsirinin parçalanması. Torpağın küləklə sovrulması prosesi. Ən çox sovrulma, məsələn, belə deyək də, küləklə sovrulma, məsələn, deyək, səhralarda, səhra zonalarında, küləkli zonalarda, məsələn, qum hissələrin sovrur. Bax, həmin o eol, məsələn, o toplanmasıdır. Amma sırf dağıdması küləyin, məsələn, ofxalanan sıxırların, o ucə küləq eroziyasıdır. Yəni, küləyin güclü təsirindir. Necə olur, vabşi, sıxırlarda, məsələn, adı halda eroziya prosesi yaranır? Hamıya aiddir. Nədən asılı olur, məsələn, tutalım ki, o partlama gedir sıxırlarda? Eroziya qədər partlama gedir ki, eroziya prosesin baş verir də sıxırlarda. Məsələn, qışda, yayda nə proses baş verir? O nə səbəb olur ki, onlar partlayır, tutalım, eroziya yaranır? Qışda torpağın tərkibində olan suların donması nəticəsində sıxır nə olur? Sıxır genişlənmə, donmalı partladır. Aha, yayda da? Yayda da nə olur? Həmin o suların əriməsi nəticəsində? Yox. Güclü temperatur olanda nə proses baş verir sıxırlarda? Hə, Turqay? Daha çox temperatur olur da, quruma. Belə də dəyişdirmə, məsələn, isti adi şey soruşuram, adi şey soruşuram. Məsələn, yayda temperatur çox qızanda sıxırlara nə olur, nə baş verir, necə təsir edir o temperatur? Çatlama. Quruyurlar. Çatlama baş verir. Çatlama, mənim torpaq çatlaması. Çatlamaq, yəni qızır və parçalanma gedir, düzdə qızanda. Qışda da eyni, su dolur, məsələn, donur və genişlənmə baş verdikcə o da parçalanmaya, torpağın sıxırın parçalanmasına gətirib çıxardır, düzdə. Deməli, su eroziyası daha çox harada olur uşaqlar, oğlanlar? Su eroziyası daha çox... Dağların nəyi var? Harasında olur dağların? Dağların yamaclarında. Köçəkliyində, dibində, yamacında, yamacında. Yamacında olur, dibində yox, yamacında olur. Və hansı halda o eroziya daha çox ola bilər? Dağ yamacı nə olmalıdır ki? Yağıntılar zamanı. Güclü yağıntılar zamanı dağ olmalıdır. Yəni, mənim, bitkilərin örtüyü olmur da, həmin topaq olur. Bitki örtüyü yoxdur və nə olmalıdır yamacda? Meyillik necə olmalıdır? Meyil. Əlimdən göstərirəm, meyillik necə olmalıdır? Az olmalıdır. Yox, niyə az? Meyillik çox olmalıdır ki, sürətlə o axın yaradır da. Az olsa, yavaş-yavaş keçər, düzdür, hopar, hopar torpağa. Amma meyillik çox olanda o hopmağa macal tapmır, düzdür. Səti axım yaradır, o səti axımda başlayır yur, o... Qarşına çıxan hər bir, yəni sürətlə axdığına görə yuğur da torpağı başlayır neynəməyə, eroziya prosesini yaratmağa. Yəni, sıxırları yuğur aparır. Düzdür. Sonra, məsələn, deyirik ki, küləq eroziyası. O harada daha çox, yəni hansı hallarda əmələ gələ bilər? Hə, uşaqlar? Necə olur küləq eroziyası yaranır? Nəyin hesabına? Necə olur, məsələn? Yəni, burada yağıntı və ərinti suların əmələ gətirdiyi zaman baş verir, deməlim, küləyik. Yox, o su eroziyasıdır. Yağıntı hesabına olan o su eroziyasıdır. Düzdür. Məsələn, o da sel olur, yuğur gətirir, güclü su axını, zadı. Yəni, eroziya prosesi ucu yuma zad olur da, yəni parçalama. Bəs küləyik. Dediniz ki, yayda sıxır belə olur, qışda belə olur. Nə olur o zaman? Nə yaranır o parçalandıqca? Xırda hissəciklər, düzdür. Küləyin güclü olması nəyəcək? Külək güclüdürsə, o sıxırlar, qırıntılar nəyəcək? Torpağı sorub atmalıdır. Üst hissəsin torpağın, o qırıntı üst hissəsin, yumşaq hissəsin özü ilə aparacaq başqa hissəyədə. Yəni, yub, üst qatı üfürüb götürür də, düzdür, belə deyirsək, düzdür.
Bəli, mən. Aha. Bəli. Özü ilə də bir də köklərini açır da bitkinin, yəni bütün əkin sahələri və yaxud ağacların köklərini açır bitkilərin. Ona görə də yəni bu eroziya da ziyandır. Sonra hansı, yəni necə olur, nə baş verir bu eroziyalarda? Yəni torpağın keyfiyyətini məhv edir. Aha, münbitliyi keyfiyyətin strukturunu məhv eləyir. Eroziya növləri sonra? Bitkilər də deməli ona bir məhv olur. Küləy eroziyası su getdikdə yolları, su kəmərlərini, mənşət obyektlərini və s. qum və torpaqları örtür. Yəni bu küləy eroziyası, yəni bu vəziyyətə qoyur. Sonra? Su eroziyası kim? Yox. Hətta danış, dalır. Sonra nə olur? Sahədə şum küləklər əsasən istiqamətə paladıqda şiddətli küləklərin təsiri ilə torpağın daha çox sorulması baş verir. Həmin şəraitdə... Neyinə məlidirlər onun qarşısını almaq üçün elə hallarda? Qarşısını almaq üçün onları təmizləməsi üçün çoxlu miqdarda vəsait və işçi qüvvəsi tələb olunur. Necə şumlanmalıdır onların qarşısını almaq üçün? Məsələn, küləkdə necə şumlanmalıdır, su eroziyasında necə? Məsələn, külək sovurur. Ərazidə, hər hansı bir ərazidə. Birinci növbədə nəyi öyrənmək lazımdır ki, külək haqqında əkin eləməmişdən nəyin? Küləyin nəyin? Aha, yəni, deyə? Küləyə qarşı bitkiləri əkməməliyik. O tərəfə şumlamamalıyıq. Küləyə qarşı. Küləyin nəyinə qarşı? Nəyin bilmək lazımdır? Küləyin nəyi var? Küləyin sürəti var, bir də nəyi var? Küləyin bir sürəti var, bir də nəyi var? Hansı istiqamətdən əsməyinə nə deyilir? Küləyin istiqaməti də, yəni, ay, valla, nə temperatur? Küləkdən danışırıq. Küləyin sürət və istiqaməti. İstiqamətin bilməliyik ki, hansı istiqamətdən daha çox ora ildə külə gəsir. Düzdür, bunu bilməliyik də. Düzdür, uşaqlar? Bəli. Və istiqamətin bilirik ki, təkrarlanması, məsələn, hansısa küləyin, şimal küləyi çox olur, məsələn, və yaxud cənub. Yəni, üfürmə çox gedəcək. Deməli, o küləyin köndələninə şumlamaq lazımdır ki, çox üfürə bilməsin. Başa düşdünüz, uşaqlar? Bəli. Bəs su da, su eroziyasında necə eləyilir? Su da uzunluq istiqamətindir. Yamacın uzunluq istiqamətində əsasən aparılır da mənim. Yox, uzunluq yox. Nə danışsan? Uzunluq belədirsə, o yuv belə, şumlansa belə yuv şeyəcək. Yəni, yamac belədirsə, eyni istiqamətdə. Yəni, şumu onda eyninə eləmək lazımdır. Ara verə-verə. Uzunluq eləyəndə qobları, qobu əmələ gətirəcək ki, o... Şırnaqlar yuacaq, yuacaq, yamacın uzunu boya axır olar, eyni boya axmır ki su, düzdür, yağış. Bəli. O şırnaqları enlədəcək. Ona görə də uzunu istiqamətdə şumlamaq olmaz su eroziyasında, düzdür. Məcburdurlar ki, onu enlə şumlasınlar. Düzdür, düzdür, uşaqlar. Bəli, məlum. Düzdür, məlum. Aha, sonra nə enirlər? Danış, sonra nə enirlər? Yəni, sonra nə? Ardın danış da, ardın. Ardın danış. Sonra bundan başqa agrotexniki tədbirlər aparılır. Yəni, bağlılıq və dağatəyi ərazilərdə istifadə olunan əkincilik sistemlərində torpağın eroziyadan qorunması üçün mühafizə tədbirləri aparılır. Ay, sağ ol. Sonra yamaclarda yağmurların əmələ gətirdiyi səthi, su axını hesabını əmələ gələn Ereziyanın qarşısını almaq üçün torpaq becərmə tədbirləri aparılır. Yəni, bu tədbirlərdən də yamacın eyninə doğru şumlanma. Sonra fasiləli şırım açmaqla şumlanma. Və torpağın yastı əkən alətlərlə becərilməsi ilə aparılır. Sonra bəs qorumaq üçün hansı agrotexniki işlər görülür? Sonra burada meşə meliyasiyası tədbirləri.
Hidrotexniki tədbirlər aparılır. Hidrotexniki tədbirlər eroziya baş verən ərazilərdə təsərrüfatın təşkilində agrotexniki tədbirlərdən yanaşı hidrotexniki qurğulardan da istifadə olunur. Yəni çay hövzələrində, su arıtılarında, çayın yatağına dək sahədə kompleks tədbirləri aparılır. Çayların su rejimi nizamlanır. Eroziya və sel axınlarının qarşısını bu cür, yəni bu tədbirlər üsulu ilə alınır. Yəni bu tədbirlərdə yağışın yağmasını, yəni nə dərəcədə yağmasını, suyun rejimini, çayların daşmasını, daşqınları rejimi nizamlanır. İndi belə deyək də, sual hamıya aiddir. Meşə salma deyilir də tədbirləri, yəni o hansı 3 növ meşə salınır da orada? İndi Həmidə gözləyir, birinci bilirsə əgər cavabı, o birlər birinci dillənsin, o oğlanlar başda olmaqla, yəni qalan qızlar. O belə deyək də, hansı növ meşələrdir ki, hansı necə qoruyur? Daha yaxşı qoruyan, məsələn, o, su eroziyasının qarşısının, küləyin eroziyanın qarşısını alan daha çox hansıdır? Hansı növ meşə, məsələn, 3 cür orada meşə salınmalıdır? Sıx zolaqlı meşələrdə. Bunun kimdə deyən? Bunun kimdə? Həm də sən gözlə. Oğlanlar, eşidirsiniz də qalan qızlar. Deyim məlmələr. Aha, niyə sıx meşə salınmalıdır? Niyə? Yəni, bitkilərin həm kökləri bərkməlidir, yəni dərinə işləməlidir. Həm məsələn, də ki, həm... külə keçirməməlidir. İndi qızlar dayanır oğlanların ikisini. Ay oğlanlar, tutalım ki, hündür seyrək meşədir. Ağaclarda daha doğrusu, hündür seyrəkdir. Aşağı seyrəkdir, yəni uzun-uzun yuxarıya doğru. Bu küləyin qarşısın, hansı istiqə, harada, yuxardan kəsəcək, aşağıdan və yaxud kəsə bilməyəcək, necə olur onda? Məlim deyim. Yəni, oğlanlar birinci bilsin görək, bir dənə oğlanlar. Oğlanlar, düşünün, seyrəkdir, uzunladır. Külək aşağıdan keçəcək. Külək uzundur deyəməli, külək onun istiqamət yuxarı doğru yönəlir axı. Deyir, başqa istiqamət doğru yönəlir. Yarpıqlarına deyil. Yox, belə deyək də, bir dənə təsəvvürün, qızlar, bir dəqiqə deyək, başlayalım oğlanları. Külək, bax, aşağı hissə ağaclarda... Uzun-uzun da, aşağı hissəsində demək olar yoxdur o budaqlar, yuxarı hissədədir. Külək yuxardan yoxsa aşağıdan daha rahat keçəcək, sovuracaq torbağa? Aşağıdan. Ay, sağ ol, çünki qoruyucu bir şey yoxdur aşağıda. Seyrək olanda, düzdür, uzun-uzun qalxıb yuxarı, aşağı boş qalır. Deməli, torpağı aşağıdan o güclü əsən kimi sovurmalıdır, düzdür. Sonra belə deyək də, məsələn, ikinci növ aşağıda daha çoxdur kolluqlar. Yuxarı hissə boşdur. Yuxarıdan olmalı. Yuxarıdan. Deməli, necə meşə olmalıdır ki, o həm rütubət saxlasın, həm də külək keçir. Sıx meşə lazımdır. Aysa, sıx quruluşlu meşə lazımdır ki, yəni ki, bu belə sorğu sualla eləyirəm ki, bilmədikləri üzü çatmayan, başa düşmədikləri üzü biləsiniz, həm də öyrənəsiniz başa düşmədikləri üzü ona görə. Aydındır. İndi Həmidə dayanır, sonra kim öyrənib dərsin? Mən sual cavabla eləyək də mənim ama. Oğlanları sual cavabla, qızlar başlayacaq danışmağa öyrənə bilərsə. Mən də bu cür, bax, bu sual cavabla hamıya aid eləyəcəm. Sonra kimsə öyrənib yoxsa? Mən öyrənmişəm məlmə. Aha, Fatımə, sən başla indi, elə sən danışa-danışa sual cavabla da gedəcək. Məlmə, daha maraqlı olsun. Mən elə bildim siz 7 ilə 8-i vermirsiniz. Elə bildim bugün 7 ilə 8-i vermirsiniz. Bugün danışdığınız dərsi öyrənmişəm. Lap yaxşı, danış, lap yaxşı. Problem 4, təzə dərsi lap yaxşı. Aha, olar. Azərbaycan torpaq ehtiyatları və onların əkinçilik istifadəsi. Azərbaycanda olan mövcud torpaq ehtiyatları vardır. Respublikanın... Əsasən dağlı və düzənli hissələrində burada relyefin bölünmə dərəcəsi, onların hündürlüyü, iqlimi, bitki və torpaq örtüyünə görə bir-birindən fərqlənirlər.
bu cür fərqlənmə də öz növbəsində kənd təsərrüfatında, təsərrüfat fəaliyyətində müxtəlifliyin yaranmasına səbəb olmuşdu. Ümumiyyətlə, Azərbaycanda Azərbaycanda 8641000 hektar, ümumi sahəsi 4184000 hektar və 48,4% kənd təsərrüfatına yararlı sahələr vardı. Bunların bir hissəsi bunların bir hissəsi xam torpaqlar, bir hissəsi otlaq biçənək torpaqlara, yarı hissəsi isə meşə torpaqlara və 38,2% isə yararsız torpaqlara, yəni istifadəsiz torpaqlardır. Ümumilikdə Azərbaycanda əsasən ərazinin 60% dağlı, 40% düzənlikdir. Azərbaycanda ümumiyyətlə yer kürəsində, ümumiyyətlə yer kürəsində 11 əsasən iqlim tipi vardır. Bunlar tropik meşələr və iqlimdən başqa bütün iqlim tipləri mövcud olmuşdu. Mövcud olmuşdu. Əsasən torpaqların torpaq ümumiyyətlə burada Azərbaycanda onların mövcud vəziyyətlə görə qruplaşdırılması vardı. Vəziyyətə görə qruplaşdırılmasında Azərbaycan Respublikasının təbii iqtisadi sərvəti, onların torpaq ehtiyatlarından, kənd təsərrüfatından və müvafiq nəzərdə onların öyrənilməsi zəruriyyət yaradır. Əsasən Azərbaycanın Azərbaycan Respublikası ümumiyyətlə şimaldan Rusiya, şimaldan Gürcüstan, qərbdən Ermənistan, cənubdan İran, şərq tərəfdən isə Xəzər dənizi əhatə edir. Xəzər dənizi əhatə edir. Azərbaycanda Xəzər dənizi hansı növ torpaqlar var? Azərbaycanda hansı növ torpaqlar var? Ha, birinci sənə deyirəm, sonra hamıya. Boz torpaqlar, boz torpaqlar, şabalı torpaqlar. Bir dəqiqə sən dayan, bir dəqiqə sən dayan Fatimə. Ay oğlanlar, hansı növ torpaqlar var Azərbaycanda? Nurəhmədlə Turqay, bir dəqiqə Nurəhmədlə Turqay görək. Ay uşaqlar. Buyur müəllimə. Müəllim, şoran torpaqlar var. Şoran torpaqlar boz torpaqlara aiddir də, düzdür. Sonra hansı növləri var? Qara torpaq var, mənim şoran torpaq var müəllim. Qara torpaq var, boz torpaq var, sonra? Müəllim, nə rəng soruşursunuz? Cilli torpaqlar var. Necə? Cilli deyəsən, torpaqlar da var. Yox, yox, adları ilə gedir də. Nəmiş fason müəllim. Yox, onlar elə hamısı onun tərkibində də o heç. Dedik, boz var, qara torpaqlar var, şabalı da var, yoxdur. Şabalı ən yaxşı torpaqdır müəllim. Torpaqlardan biridir qara torpaq. Aha, şabalı da var, oğlanlar. Sarı torpağı var. Niyə, şabalı da hansı hissələr var da? Qızlar, deyin onlara Şabalda hansı hissədir? Şabalda böyük və kiçik Qafqazın sıra dağlarında, aşağı və orta yamaclarında. Oğlanlar, hansı rayonlansınız siz? Mən Şəki. Aha, Nurəhməd, sən Şəki, hə? Bəməm. Turqay, sən haradansan? Sarı torpaq görmüşəm, qara torpaq görmüşəm, amma Şabalda torpaq heç rastıma gəlmişəm. Turqay, haradansan sən? Qərbi Azərbaycanla məlim, demirsiniz, haradansınız? Yo, indi hal-hazırda orada yaşayırsan. Hə, indi Bakıda, Bakıda. Bakıda hansı, Bakı, Abşeronda hansı torpaqlardır? Abşeronda normal Azərbaycan torpaqlardır. Ha, məlimə, tapdım məlimə. Şabalı torpaq çürümtey olur, ona görə də ağaçdan dibində çox sürmək olur. Hə, sonra hansı növlər? Sarı torpaq var Azərbaycanda, oğlanlar? Var, müəllim. Var, müəllim. Haradadır sizcə sarı torpaqlar? 0,93%-dir cəmsi, haradadır o? Bir şağı da, müəllim, bir şağı da. Hə, nəfis şağı, yaxşı görək. Belə soruşum da, oğlanlar. Qızlar, deyən. Subtropik bitkilər harada olur, ay oğlanlar, bizdə Azərbaycanda. Subtropik, quba, o... Subtropik ancaq Lənkərandadır. Lənkəran axtara, yəni o zonada, cənub zonasında. Deməli, sarı torpaq da oradadır da ki, çay, nə bilim, limon, apesin, mandarin zat bitən, o sarı torpaq oradadır. Cəmsi də olanı faizi də azıq, 1% də döyür, yəni sarı torpaq.
Hə, sonra, məsələn, deyək ki, deyirik, nival torpaqlar, mühazirədə danışdım da, qulaq asan işdir. Nival torpaqlar, haradadır bu nival torpaqlar? Bir də subalp çəmənlikləri var, o iqlim tipləri də. Onların özünün torpaqları var, yəni çəmən, nival çəmən torpaqları. Bunlar haradadır? Məsələn, Azərbaycanda harada ola bilər? Neçə metr hündürdə ola bilər bunlar? Sizcə? 2400'dən neçəyə qədərdir uşaqlar? 2400 metrdən neçə metrə qədər ola bilər belə subab Azərbaycanda, Böyük Qafqaz, Kiçik Qafqaz və başqa yerdir? Harada hansı? 3500-ə qədər, 3500 metrə qədərdir. Subalp deyilir. Bu demək ki, yəni yuxarı hissədədir. Yüksək dağlıq ərazilər. Aydın oldu uşaqlar? Bəli, mənim. Bəli, mənim. Fatimə, davam elə görək, sonra sualları da belə verəcəm. Torpaqlar haqqında danışır mənim. Hə, təxmini, məsələn, hansı, harada yerləşir, nə qədər, məsələn, deyək ki, münbitliyi neçə faizdir təxmini, belə deyilədir, məsələn, hansında nə bitkiləri bitir. Məsələn, Şoran torpaqlarda hamıya aiddir bir Fatimə hələlik gözləyir. Şoran torpaqlarda hansı nə bitkilər bitir, ay uşaqlar, boz torpaqlarda, Şoran olanlarında. Bax, gedirsiniz düzəvdə, Afşeronun o çöl düzündə, nə balaca o çöl bitkiləri bitir? Şorana davamlı olanlar, nə də olar? İyi də gəlli, ətri də olur, güvəsus onları məhv eləmək üçün qoyurlar, evüzdə analar. Nə bitkisi də o? Bəsdir. Yovşan bitkisi, eşitmisiniz yovşan bitkisi? Bəli. Sonra şorakət bitkisi, sonra nə bilim, yulğunlar var, cürbəcür, yəni şoranlığı sevən bitkilərdir də, yəni bunlar boz torpaq, şoran torpaqlarda bitir. Kür arazda da var, Naxçıvanda da var, Abşeronda da var, yəni belə sahələr. Hə, neysə, Fatimə, davam elə bala. Şəbalı torpaqlar, bura əsasən Böyük və Kiçik Qafqaz dağlarının aşağı və orta yamaclarında. Əsasən Gəncə, Qazax, Qobustan və Muxtar Respublikasında yayılıb. Əsasən Bağlar Respublikamızda 18,5%-ni əhatə eləyir. Bura əsasən tünd şabalıdır, açıq şabalıdır, torpaqlara bölünür. Əsasən burada şabalı torpaqlarda humusun miqdarı açıq şabalı torpaqlarda 1,8 və 2,8. Tün şabalı deyilsə 3%-ə qədər təşkil edir. Qonur dağ meşə torpaqlarına isə Kiçik Qafqazın şimal və şimal şərq yamaclarında, Böyük Qafqazın sıra dağlarında, şərq yamaclarında əsasən Lənkəran bölgəsində rast gəlmək olar. Burada 7,3%-ni əhatə eləyir. Dağ, meşə, dağ, meşə torpaqları, Fatimə, haradadır dağ, meşə torpaqları? Necə məlumət, dağ, meşə? Dağ, meşə torpaqları hansı ərazilərdə düşür? Səncə? Kim deyər, ay uşaqlar? Dağ, meşə torpaqları. Meşə harada var, dağ, meşə? Hansı ərazilərdə var ki, onlar düşə bilər? Bizdə var, mənim, Şəkdə var, Qafda var. Bən niyə dillənmir sənə? Lerik, Masallı, Xızı. Niyə demirsiniz? Hərdə səz var, maşallah, mənim. Qubağın özündə, Qubağın özündə, yəni Quba Xaçmaz zonası yuxarıya da, Xaçmazda yoxdur, azdır yəni. Qubada, məsələn, yuxarıya getdikcə, meşə ərazilərin hamısında, yəni süni yox təbii meşələrin hamısında belə torpaqlar var. Nədir bunu demək, ay uşaqlar? Yaşayırsınız, yaşadığınız yeri bilmirsiniz, nədir? Məmələ, bizdə dağla bizim aramızda 5 dəqiqə yoldur mənim. Bəs niyə bilmirsən, orada əkirsiniz, hansı, nələr əkirsiniz orada? Şəkidə nələr əkilir, ay uşaqlar, o torpaqlarda? Necə deyim, mənim? Dəndim. Özünüz hansı bostan bitkisi, nə isə? Bostan bitkilər. Lobya var, sonra. Bostan xiyar pomidoru əkmirsiniz, ay bala, xiyar pomidoru əkmirsiniz. Və bostan deyirəm də ağzımda, bostan bitkiləri, onları da əkmirsiniz. Demək istəyirəm, adam. Tərələr, bostan, sələndimə, çüyüdür. Sizin meşələrdə hansı növ, məsələn, elə torpaqlarda hansı meşədə hansı növ ağaclar olur daha çox?
Bizdə qara torpaq bu oldu. Meşə torpaqda, hansı meşələrdə, nə ağacları var orada meşədə? Palıd, fıstıq, göçə. Ayso, dey də, bəs dey də bunları. Yəni, elə torpaqlarda o cür ağaclar bitir, yəni. Məsələn, Lənkəranın o sarı torpaqlarında hansı, o az olsa da, hansı sizsə o unikal qırmızı kitaba düşən ağac növləri var, uşaqlar? Hirkan. Hirkan var, ayso, ol. Hirkan var, sonra... Dəmir ağacı. Dəmir ağacı, yəni bunlar hamısı qırmızı kitaba düşüb. Dəmir ağacı özü deyə, məsələn, qırmızı kitaba düşəndir. O həmin zonalarda bitir. Onu gətirib bura əkəndə elə ağaclar. Dəmir ağacı elə oradadır, Lənkərandadır. Unikal, yəni Lənkəran Astara zonasında, yəni bu hissələrdə lirik Lənkəran Astara zonası. Yəni həmin hissələrdə bu dediyimiz ağaclar var, nadir ağaclardır. Yəni bunlar qırmızı kitaba düşüb. Yəni ancaq o hissədə bitir olar ki, unikal bir ağac növləridir. Sonra ondan başqa da var orada, Eldar Şamı var, yəni unikal o da düşəndir. Yəni belə növlər var orada meşələrdə. Hə, sonra qızım. Danışım əlmə. Aha. Sonra hansı növlərdə nə bitir, hansı ağac növləri var? Burada yəni, dağ qəhvəyi. Dağ qəhvəyi torpaqlarda. Burada 46,000 hektar, yəni ki 13% təşkil edir. Böyük və kiçik Qafqazda, Lənkəranda, Naxçıvanda yayılmışdır. Qurma. Yayılmışdır. Burada əsasən... Bu torpaqlarda üzümçülük, meyvəçilik və taxılçılıq geniş istifadə olunur. Belə bir şey soruşum. Texniki bitkilər, məsələn, daha çox hansı ərazilərdə yetişdirilir? Bilirsən də texniki bitkilər nədir? Kim deyər texniki bitkilər nədir? Mərkəzi arandan isti yerlərdə nə bitirirlər? Nə ekirlər? Ki, istiyə davamlıdır, suyu az tələb eləyir, böyük deyəcəm. Alma ağacı, müəllim. Ağacdan getmir, söhbət. Ha, fındıq zat bitir mərkəz aranı istəyir. Ağzımda deyirəm bitki. Birim mən deyirəm, pambıq. Texniki bitki aiddir, sonra nə? Kətan, məsələn, deyir, pambıq zat bolar, texniki, yəni ki, suya az tələb edirlər, ancaq bitənə qədər su istəyirlər. Oca gətirəndə eləyəndə istini, ancaq istini istəyirlər. Bunlar, yəni insan tərəfindən, bunlar harada daha çox, hansı ərazilərdədir pambıqza? Harada ekilir daha çox? Muğan Səliyan bölgəsində. Ha, bəs, hə, də, bəs, həmin zonal, Kürdəmrin özündə isti yerlərdir. Nə biləm, o... Salyan zal, obr sissələrdə hamısında belə şeylər əkirlər, yəni isti zonalarda. Dənli bitkilər. Yəni isti yerlərdə elə pambığa zadı əkirlər, dənli bitkiləri taxıla zadı əkirlər, yəni isti zonalarda. Naxçıvan bölgəsində taxılçılıq. Nədir, bax, bunlar nədir, elementar şeylərdir bunları, bunları bilmək hər bir... Hamı bilməlidir. Öz Azərbaycanımıza, vətənimizə aid şeylərdir. Yəni, soruşduqlarım. Bilməliyik də bunları ki, hansı növ bitkisi var, hansı növ torpağı var. Özü yaşadığınız yeri belə bilməlisiniz ki, nədir? Özdür uşaqlar. Biz gedib hal-hazırda başqa yerdən danışmırıq, öz vətənimizdən danışırıq. Özə elə bir çətin düsturdur, formuladır, hal-hazırda danışdıqlarımız. Elementar şeylərdir. Nəysə, yəni bu orta məktəbdə bunları bilməliyik, düz ya duzdan çıxarmışsınız, ya fikir verməm söz, nə bilim, Allah bilir. Hə, nəysə, sonra başqa hansı növlər var, qızım? Şirvan bölgəsi, burada Kür Araz ovalığının şimal hissəsində yerləşir. Əsasən, burada iqlimi isti quru subtropikdir, adi subtropik o deyil, quru subtropikdir. Aha. Burada əsasən dağlı və düzən hissə vardır. Düzən hissənin torpaqları şorlaşmaya, dağlı hissənin torpaqları isə eroziyaya çox meyillidir. Ona görə də müvafiq, meliorativ və torpaq mühazirə tədbirlərdən... Niyə eroziya meyillidir səncə ora? Niyə eroziya meyillidir ora? Nəyi yoxdur? Orada nə yoxdur ki, o eroziya olur? Dağılıma gedir. Bitkisi azdır da, meşəsi yoxdur. Bitkisi azdır.
Şirvan ağzımızda deyirik, məsələn Şirvan o da kiçik orta dağlıq hissələrdə, yəni yoxdur. Qoruyucu təbəqə yoxdur. Aha, sonra burada Mil Qarabağ bölgəsi. Burada əsasən ərazidə şorlaşmış isə 100 min hektara yaxın torpaq sahə. Burada əsasən bölgədə 18.7% kənd təsərrüfatında istifadə oluna bilən torpaq ehtiyatı mövcuddur. Nə əkilir orada? Əsasən burada yemçiliyi, üzümçiliyi, meyvəçiliyi, taxılçılığı ilə istifadə olunur. Pambıq məsələn, belə soruşum da, ümumi hamıya aiddir, sənə də qrupda olanlar indi hal-hazırda hamıya aiddir. Şoran torpaqlardır da, o şoran torpaqların deməli, istifadəsi için neler elənilir? Necə, nə iş görülür agrotexniki ki, o torpaqları biraz, yəni şoranlığın azaldıb mümmütləşdirsinlər? Nə işler görülür agrotexniki sizcə? Nə ola bilər? Nə edirlər? Bax, agronomlar nə iş görür o şoran torpaqlarda? Duzlu, duzlu şoranın nədir? Duzlaşmış torpaqlarda natrium, zadı, magnezyum da miqdarından çoxdur. Ziyanlı. Bitki ona görə normal bitənmir. Nə edirlər o torpağı ki, onu mümbütləşdirə bilsinlər agronomlar sizcə? Nə işlər görürlər? Ki, kənd təsərrüfatı bitkiləri hansısa heç olmayan növün oraya kəbisinlər. Neynirlər? Duzları neynirlər olar torpaqdan? Azaldırlar. Necə azaldırlar? Necə də? Hansı yolla? Torpağı neynirlər olar? Yuyurlar. Drenajlar, drenaj yolu ilə torpaqlardan duzu yuyurlar. Yuyulma xüsusi, yəni bu cür işlər görürlər. Ay uşaqlar, drenajlar açırlar. Bunlar adi şeylərdir. Siz meşəçisiniz, bunlar siz bunları bilməli olduğunuz şeylərdir. Düzdür. Və Naxçıvan bölgəsində. Naxçıvanda nə olur? Naxçıvanda taxılçılıq, tütünçülük, meyvəçilik, maldarlıqdır. Orada hansı növ torpaqlar olur, məsələn, daha çox yayılıb? Şorlaşmış torpaqlar. Orada da yayılıb, yəni orada da o agronom elə işlər aparılır, yəni duzların yığılması torpaqdan istiqamətdə, drenajlar, zatlar, yəni bu cür agronomik işlər aparılır, agrotexniki. Hansı bitkilər orada olur? Yəni, əkin sahələri, bitkilər, nələr əkirlər, neynirlər orada? Naxçıvanda nələr var? Kənd təsərrüfatı var orada? Var. Ay uşaqlar, niyə səsiniz gəlmir? Naxçıvanda kənd təsərrüfatı inkişaf eləyib eləməyib sizcə? Eləyib mən. Əlbəttə eləyib. Nələr əkirlər məsələn Naxçıvanda da? Alfa, nar, heyva. Onlar belə deyək də, yəni meyvələrə aiddir. Əsasən taxıl, tütün. Taxılçılıq, yəni orada da taxılçılıq da var. Sonra deyək, pambıq da əkirlər. Və yəni hülüsünə qədər meyvələri, yəni tərəvəz bitkiləri, gözəçi meyvə bitkiləri. Bəli, tərəvəz zad, yəni dərin bitkilər eləyirlər. Bəli, vaxtımız qutarır. Küstədir, badamdır, şabaltdır, belə bitkilər də var o demək. Bəli, meyvə, yəni bəli, onlar da var, yəni hamısından var. Sən qutardın, Fatimə? Şorlaşmış torpaqlar da. Ondan sual verdim indi, elə soruşdum həmin hissədə ki, yəni nə edəmək olar. Sonra kim öyrənib uşaqlar? Danışın mərməyə. Aha, Jalə. Sən hansını öyrənmişsən? Erozyan öyrənmişəm mərmə. Aha, danış. Yer kürəsinin reliefinin hazırda müşahidə olunan müxtəlif formaları, yəni endogen və eksogen qüvvələri uzun müddət davam edən təsir nəticəsində yaranmışdır. Eroziya özü parçalanma, hamarlanma deməkdir. Yəni yerin üst limit qatının yağıntı və ərintilərlə əmələ gələn sel sularla yuyulması və ya güclü küləklərin təsirlə savrulması prosesidir. Xarici qüvvələrin təsiri ilə eroziya, abraziya, sonra dendrasiya, defilasiya prosesləri yaranır.
İndi səndən soruşum, səndən soruşum, Jalə, xarici qüvvələrə nə aiddir? Deyirsən, torpaqda bunların yaranması xarici qüvvələrin hesabına. Nədir xarici qüvvə? Hansılara aiddir xarici qüvvələrə? Kim deyir? Xarici qüvvələr endogen, eksogen onlardır. Endogen daxilidir, eksogen xaricidir. Nədir bax xarici qüvvələr, eksogen proseslər, qüvvələr deyirik. Kim deyir uşaqlar? Qızlı oğlanlı kim deyir? Nələrdir? Çöldən torpağa nələr təsir eləyir havadan, oradan, buradan eksogen sayılır? Səhərdən deyirsiniz ki, eroziyan bunlar yaradır. Nə olur? Küləyiz. Külək olur, o təsir eləyir. Yəni, iqlim amilləri, iqlim amilləri, temperatur, rütubət, temperatur, külək, yəni, bu hamısı havadan nə olursa, yağıntı zadı, rütubət yaradır. Yəni, bunlar hamısı xaricdən olan proses, radiyasiya, istilik zad hamısı. Düzdür. Yəni, yadda saxlan, bunlar xaricdən torpağa təsir eləyir də, çöldən. Bir də var torpağın daxilində olan qüvvə, endogen qüvvələr. Ona nə aid? Ona zəlzələ deyir sonra. Vulkan püskürməsi. Vulkan püskürməsi. Yəni, daxildə gedən, torpağın daxilində, nüvədə və mantiyada gedən proseslər. Bilirsiniz də yerin daxili quruluşu nədən ibarətdir? Bəli. Ay, sağ ol. Yəni, səddə olan üz qabıq nədir? Yer qabıqıdır, mantiya nüvədir. Yəni, orada gedən proseslər o suxurların parçalanmasına, yəni yer dəyişməsinə parçalanmasına səbəb olur. Ay, sağ ol. Sonra? Abraziya dəniz dalğalarının sahil torpaqlarının yuyub parçalanması deməkdir. Ekstravasiya yer səthinin buzlaqları dağılması deməkdir. Sonra dendurasiya var. O da tektonik qüvvələrin təsirinə əmələ gələn dağların su və küləyin təsirində parçalanması. Defilasiya torpağın küləyə sovulması prosesidir. Torpağa bitkiyə ən ziyan vuran eroziya hansıdır? Eroziya növü torpağa bitkiyə ən çox. Külək bir də? Yağış. Su, yəni su eroziyası. Və bu da imumi adına, yəni eroziya növüdür. Daha çox yəni. Yəni. Aha, çünki abrasiyon sahillərə vurur ziyanı. Gəlib bu bir hissələrə vurmur axı, düzdür. Daha çox yəni bu iki dənələrin hesabına bu eroziya prosesi gedir dağılıma. Sonra... Torpaq eroziyası onun törədən amildən asılı olaraq su və külək eroziyası adlanır. Eroziya yağıntı və ərinti suların əmələ gətirdiyi axınla baş verdikdə su eroziyası olur. Küləyin təsiri yarandıqda isə külək eroziyası adlanır. Sonra torpaq eroziyası prosesinin digər etməsinə asılı olaraq sürətlə gedən və yatəlicən baş verən eroziyalar fərqləndirilir. Yamaclarda bitki örtüyü olmadıqda, su varma texnikasında düzgün əməl edilmədikdə və əkin sahələrində torpaq mühafizəli tədbirlər aparılmadıqda səthi su axını yaranır və su eroziyası baş verir. Su eroziyası iki şəkildə mövcud olur, səthi və qobu eroziyası. Səthi eroziya yamaclarda yağıntılar düşdükdə yaranan səthi axınların torpağı yuyub aparılması nəticəsində müxtəlif ölçüdə şırımdan yaranmasıdır. Bir dəqiqə bağışda, uşaqlar hansız çəkə bilirsiniz, heç olma 3-4 dən şəkil çəkində belə ofşi hamını. Video burada məndə gedir, amma şəkili siz, mən bacarmıram şəkili, siz çəkin hansızsa. Yaxşı? Oğlanlar? Mən necə çəkil məlimə? Yəni, bu deyil, hamını bir yerdə danışa-danışa, yəni elə-belə şəkildə çəkin bir 3-4 dənə. Hansız bacarırsınız? O niyə çəkin məlimə? O, mən onlara atıram da videonu da şəkili də. Və sana görə deyirəm, dərsdə olun. Hə də rəhbərlik hamımızdan istəyir, yəni ki, yəni keçirilən dərslərin videosu həm də şəkillər. Yaxşı, kim bacarır çəksin, zəhmət olmasa, kim bacarırsa çəksin. Qızlar, açın hamısın ki, düşsün hamı. Hə. Hamı açsın, kim çəkirsə düşsün şəkillərdə. Hə, davam eləsən, Jalə. Danışın əlmə. Aha, davam elə. Turqay, sən də aç. Həmi də sən də aç. Bilirəm, internet zəifdir, sonra yenə. Aha, internet zəifdir, sonra yenə bağlayarsınız. İndi bir dənə də belə çək, Turqay da görünür, çək yenə.
Hə, danışa danışa, yəni elə çəkin, gülə-gülə yox, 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 gülə-gülə olmaz. Hə, dərs de bu. Boşum belə. Hə, indi sən davam eləsən. Torpağın səhti hamar olmadıqda, müxtəlif formada və ölçüdə kəl götürülü olanda yalıntılar həmin yer toplanır. Sonra isə onlar birləşir, axını artırır və orada şırımlar yaranır, 1 santimetre olan şırımlar yaranır. Aha. Sonra iri yağış damlaları lezon şəklində düşdükdə torpaq səciləni dağıdaraq onun strukturunu pozur, məsaməliyini azaldır və su tutumunu zəiflədir. Aha. Sonra eroziyanın qarşısını almaq üçün nə etməlidirlər? Eroziyanın qarşısını almaq üçün deməli bir sıra tədbirlər görürlər. Məsələn, aqrotexnik tədbirlər. Burada dağlı və dağ təyər ərazilərdə istifadə olan əkinçilik sistemlərində torpağın eroziyadan qorunması üçün torpaq mühafizəli tədbirlər aparılmalıdır. Aha. Ki, belə şəraitdə əsasən məsələn sərt su axınının qarşısını almaq ibarətdir. Torpaq eroziyasına qarşı mübarizədə hər şeydən əvvəl onun baş verməsinə səbəb olan amilləri aradan qaldırmaq lazımdır. Yamaclarda yağmurların əmələ gətirdiyi səthi su axını hesabına əmələ gələn eroziyanın qarşısını almaq üçün torpaq becərmə tədbirləri yamacın milliyinə köndələn istiqamətdə aparılmaqla yanaşı, amma torpaq səthində suyun axmasının qarşısını alan və onun torpağa daha çox axmasını məsələn, tutalım ki, bu sual hamıya aiddir, yəni sənə də bunlara da aiddir. Tutalım ki, əkin sahələri çayların kənarındadır. Və tez-tez sel gəlir, su gəlir, yəni bunların qarşısı necə alınır? Yəni nə etmək lazımdır belə yamaclarda, məsələn, çayların ətrafında nə etmək lazımdır ki, qorusunlar? Yəni hansı tədbir? Hansı aqra məsələn tədbirlər aparılır? Xəndəklər qazılmalıdır, da müəllim. Necə xəndək? Xəndək nədir? Nə tikirlər qıraq hissələrində özə pilləli şəkildə dağcı bəzi yerlərdə tikirlər. Beton damba qoruyucular qoyurlar ki, selzad daşla gətirəndə, yəni onun qarşısı alınsın. Yəni bu cür eləyirlər. Bənd tikirlər də müəllim, bənd tikilməlidir. Bəli, qıraq hissələrlə xüsusi bəndlər qoyulur ki, gələn selin zadın qarşısı şəhəri də basmasın. Məsələn, ən çox selli çaylar hardadır belə deyək? Əkin. Şəki, Zaqatala, yəni İsmailı bu zonalarda, sonra başqa, məsələn, digər Girdimansoy zadı, yəni o çaylar, orada olan çaylar selli çaylardır ki, dəli çaylar, dünya çayları ilə, selli çayları ilə müqayisədə bunlar oxşardır, eynidir. Yəni, elə gücə malik olurlar. Onların ətrafında şəhər var, əkin sahələri var, bax, o çayların qıraq hissələri ilə xüsusi qoruyucu dambalar eləyirlər. Ki, o müəyyən dərcdə o selin gücün yumağının qarşısını alsınlar, dağıdıcılıq gücün zəiflətsinlər. Yəni, belə işlər aparılır müxtəlif. Aydın oldu. Hə. Bəl. Sonra? Sonra nə var? Məlim, yamacların elinə doğru şunlamaq lazımdır. Yəni, tədbirlər var idi. Sonra tirəli dairəvi şumlama. Aha. Sonra vəsairə. Cərgəralarına şum, vəsairə. Vəsairə. Sonra bitkilərə bu eroziya, məsələn, tutalım deyirik, eroziya gedir. Bitkilərə nə ziyanı var ki, bunun bu dağılma, neynir əkin sahələri olsun və yaxud digər, məsələn, hansısa bir bitki olan ərazilər olsun. Nə ziyanı var, nə təsir göstərir onlara ki, neynir? Məsələn, külək eroziyası, neynir bitkini, bitki olan hissədə? Tutalım, hə, üfürdü, torpağa apardı. Nə olsun ki, neynir onun bitkiyə, necə, nəyinə ziyan vurur, hara ziyan vurur bitkidə? Torpağınların səcilərini su vurur, bir yerdən başqa yerə aparır. Hə də bitkiyə necə olur ziyan onun? Kim deyər uşaqlar? Neynir ki, bitkini, məsələn, su vurdu, torpağa apardı bitki olan ərazidə? Nəyinə ziyan vurur bitkinin?
Bitkinin əsas bitdiyi nədir? Kökü, kökü. Bəs o üfürdükcə kök hissələrə açıq qaldıqca onu şaxta da vuracaq sonradan, onu gün də vuracaq, onu rahat məhv ola bilər. Hər bir şey, yəni o zərər vericilər də tez təsirci, yəni bitkinin kökün çürüdəcəyi də, o da kökünə ziyan vurursa, zədələnmə getsə, deməli bitkinin özün məhv eləyəcək də bu külək eroziyası da. Düzdür, düzdür. Görmə.